Ənənə boğçası bu dəfə də Rusiyanın paytaxtı Moskvada. Salam Azərbaycan. Bu da bizim gözəl göyçək nişanlı qızımız. Necəsən? Yaşan, sağ ol. Adın nədir? Rufina. Aman Allah, gəlinə bax, gəlinə. Siz bəyənmisiniz? Bə, mən bəyəndim. Bir dəfə də 30 qızın içində onu seçmişəm. Leyla xanım Xəzər TV-nə xoş gəlibsə, alqışlar Xəzər TV-yə də gəlsin. Sənin həyatın, sənindir sənin.